Salam əziz dostlar. Ulu öndər Heydər Əliyevin anadan olmasının 100 illiyinə həsr olunmuş silsilə buraxılışlarımız davam edir. Ötən dəfəki almanaxımızın sonunda dediyimiz kimi, bu dəfə Gəncədə müxtəlif sahələrdə çalışmış insanlar ulu öndər haqqında öz xatirələrini bölüşəcəklər. Gəncədə tarix üçün az bir zaman ərzində Heydər Əliyevin təşəbbüs və fəaliyyəti ilə yeni sənaye istehsal müəssisələri yaradıldı. Yeni 5 illiyin ilk günlərində Kirabatda yeni bir sənaye müəssisəsi istifadəyə verildi. Çini qablar zavodunun birinci növbəsinin açılışına həsr olunmuş təntənəli mitingdə Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi Əliyev Yoldaş xalq tikintisinin inşaatçılarını böyük qələbə münasibəti ilə təbrik etdi. Axırda mitingin iştirakçıları müəssisənin yeni məhsulları ilə tanış oldular. Çini qablar zavodu, qənnadı fabriki, əlvan metalların emalı zavodu, billur elektron sənaye zavodu, cihaz qayırma zavodu, maşın qayırma zavodu, radio zavodu, hərbi avadanlıqlar istehsalı sahəsi, ikinci şərab zavodu, xalça kombinatının yeni nəhəng istehsal sahəsi, və digər bu kimi samballı müəssisələrdə 10 minlərlə əməkçisi çalışırdı. Mən rəhməti Heydər Əliyevdən bir neçə dəfələrlə görüşmüşəm. Mən qalçaçıyam, qalça kombinatını işə buraxanlardan biriyəm. Təxmin yox, bir neçə nəfər orada çox böyük əziyyətləri olan insanlar oldu. O kombinatda bir neçə dəfələrlə Heydər Əliyev oraya gəlibdi, bir neçə dəfə. Bir dəfə, demək, Heydər Əliyevlə mən 69-cu il avqust plenumunda görmüşəm. Ondan sonra həmişə mən onu izləmişəm, öz də həyatımda həmişə çalışmışam ki, onu oxşayım. Onun hərəkətini özümə qəbul edeyim. Çünki o qədər mən onu duyurdum, hiss eləyirdim. Onun bir görkəni, bir şəxsiyyət kimi, ona görə də özümü ona oxşatmağa çalışırdım. Amma oxşada bilmədim. Oxşada da bilmək olmaz. Onun əhqabısını giymək olar, amma yerişini yermək yerməkində. Qaça kombinatına gəlmişdi. Mən də o dövrdə dəzgəlləri işə bıraxdım. Və görüşdük, söhbət təşdik bir neçə nəfərin iştirakı ilə filan. Orada da deməli, nəzərdə tutulmamışdı ki, orada iclaslaşdırıb. Keçici qırmızı bayraq verirdi müəssisəyə, onu da verdi, mənə təqdim elədi. Plenumun üzvüydüm. Mənə çıxış üçün yazmışdılar. Mən bu çıxışı oxudum, gördüm ki, mən belə deyək ki, deyəcəyim sözlərə uyğun gəlmir. Bunu qoydum qırağa, öz bildiyim kimi, o vaxtda rusça gedirdi, öz bildiyim kimi çıxış elədim. Heydər Əliyev bunu nəzərdən qaçırtmadı. O saat deməli bunu tapşırıq verdi ki, bütün əlaqədar təşkilatlara ki, ustanın dediyi sözlərin hamısını yerdə yetirmək lazımdır. Burada ərici fabrikası quruldu. Tez müddət, az müddət ərzində. Buranın layihə gücü 730 bin kvadrat metr qalça idi. Biz oradan 75-ci ildə gördük çox məhsuldar bir kombinatdır. 175 şəhərə qalça ixrac eləyirdik. 175 şəhərə. Heydər Əliyev üçün şəxsən özünün iştirakı ilə həmən müəssisədə ikinci ərizi fabrikasını quraşdırıldı. Onun hesabına deməli o kombinat 2 milyon 100 bin kvadrat metr qalça verdi. Çıxışında demişdik Gəncə şəhəri saniyə şəhər mərkəzində çevrilməlidir. Bir neçə yerdə bu müəssisələr yaratdı. Məsələn, çini qablar da olduğunu, qalça kombinatının ikinci hissəsini, qənnadı fabrikasını, çörək zavodunu, avtomobil zavodunu, avtomobil hissələr zavodunu. Ay qardaşlar, valla bu çox az. Rüşkov, avtomobil zavodunu Rüşkovun əlindən aldı. Deyir ki, orada fəaliyyət qüvvəsi çatmayacaq Gəncədə. Və ayrı yerə salmaq istəyirdi. Heydər Əliyev onu
Danslayıq deyirdi ki, orada avtomobil zavodu işləyir. Görürsünüz, nə qədər gözəl bir zavoddur, indi də işləyir. Heydər Əliyevin zəhməti idi. 50 min fəhlə var idi burada Gəncədə, 50 min fəhlə deməli, sənayi müəssisələrində işdən təmin olunurdu. İvanov şəhərində idim. İvanov Vazdensensi, bilirsiniz ki, Toğdular şəhəridir də ora, Moskvanın yaxınlığındadır. Deməli, Heydər Əliyev onda Moskvada idi. Elan elədilər ki, Fizreç Moskvişi Heydər Əliyev. Bütün nə qədər Azərbaycanlı var idi, hamısı damada idi, o aeroportunda oldu. Orada da çox diqqətlə dinlədik, nə qədər jurnalistlər buna suallar verdi, hamısına nə tər cavab verdi, nə tər. Elə indi də gördüyünüz yaxında televizorda bəzi jurnalistlərə nə tər cavab verir, hamısının gözü qabağında. Tarix şəxsiyyətlər yaradır. Lakin şəxsiyyətlər var ki, özü tarix yaradır. Bizim ulu öndərimiz Heydər Əliyev tarix yaradan şəxsiyyətlərdəndir. Ulu öndərimizin ən böyük xidmətlərindən biri mətbuata, kütləvi informasiya vasitələrə əməkdaşlarına göstərdiyi qayğı və diqqət idi. Mətbuat işçilərinin fəaliyyətinin yaxşılaşması, sosial həyatının yaxşılaşması, maaşlarının yüksəlməsi istiqamətində ulu öndərimiz çox böyük addımlar atdı, çox böyük qərarlar qəbul elədi. Televiziyalarımız inkişaf elədi və televiziyalarımızın maddi texniki bazası daha da möhkəmləndi. Şübhəsiz ki, bütün bunlar hamısı ulu öndərin adı ilə bağlıdır. Və ulu öndərlə mən deməli, bir neçə dəfə çəkilişlərində iştirak eləmişəm, müsahibə almışam və ulu öndərin o çəkiliş meydançasında jurnalistlərə göstərdiyi o kadr arxası qayğını, diqqəti mən orada hiss eləmişəm. Bilirsiniz ki, ulu öndər avtomobildə qabaqda gedir, jurnalistlər biraz ondan arxada gəlir. O jurnalistləri gözləyir. Çünki bilir ki, jurnalistlər öz vəzifə borclarını layiqincə yerinə yetirməlidir və yerinə yetirmək üçün də buna şərait yaratmaq lazımdır. Ulu öndərimiz bu şəraiti yaradırdı. Ətrafa baxırdı və görürdü ki, jurnalistlər öz yerlərini alıblar, çəkilişə başlayıblar, ondan sonra düşürdü. Elə bunun özü sübut edir ki, Heydər Əliyev bütün sahənin əməkdaşlarına, o cümlədən mətbuat işçilərinə çox böyük qayğı ilə, diqqətlə yanaşıbdı. Heydər Əliyevin qarşısında duran təxirə salınmaz məsələlərdən biri də yerlərdə səhiyyə xidmətinin, onun maddi texniki bazasının yüksəldilməsi idi. Bütün sahələrdə inkişaf olduğu kimi Azərbaycan səhiyyəsində də inkişaf günü-gündən artdı. Heydər Əliyev işlədiyi müddətdə Gəncədə bir neçə tibbi müəssisələr yarandı. Ən böyük Abbas Səhəd adına xəstəxana, sonra yolğucu xəstəliklər xəstəxanası. Sanayi obyektləri hazır oldu, gəvə zavodudur, çəngəl bıçaq, çini qablar zavodu. Bax, bu vaxtı əlavə tibbi sanitar məsələlər yarandı ki, orada tibb işçilərinin də səhiyyə xidməti göstərilsin. Heydər Əliyevin böyük xidmətlərindən biri o idi ki, həm də gələcək üçün mütəxəssislər hazırladırdı. Respublikadan kənarda SSR-nin inkişaf etmiş böyük şəhərlərində, Moskva, Leningrad, onun kimi başqa şəhərlərdə hansı sahədə ki, mütəxəssis yoxdur Azərbaycanda və yaxud da başqa mütəxəssis daha keyfiyyətli olsun deyən ora təhsilə göndərirdi. O cümlədən səhiyyəni də eləyirdi. Mən onun timsalında özümü misal çəkə bilərəm. O vaxtı Moskva şəhərinə həkimləri təkmilləşdirən üstünə göndərildi və orada mən Heydər Əliyevin qayğısını hiss elədim. Ona görə Heydər Əliyevə olan münasibət, orada mən institutlarda mənə qarşı yaxşı münasibəti gördüm. Ona görə mən həmişə minnətdaram. Bax, onun o münasibətini, Respublikaya qayğısının nəticəsində mən müdafiə elədim Moskvada. Gəldim, xalqımıza xidmət elədim. Onun qaydandan sonra müdafiə elədiyim materiallar əsasində Respublikada ilk dəfə olaraq Gəncə regionunda endokrinoloji xəstəxana açıldı. Bu çox vacib idi, çünki endokrin xəstəliklər həddindən artıq günü-gündən artırdı. Bax, belə bir səhiyyə xidmətini, qayğısını mən onda hiss elədim. Ulu öndərin Gəncənin təhsilinin inkişafında yeni orta və ali təhsil müəssisələrinin yaradılmasında rolu böyükdür.
bu sözü elə belə deməyirdi ki, mən müəllimdən yüksək və şərəfli ad tanımıram. Təhsil millətin gələcəyidir. Bu dahi rəhbərin sözləridir. Heydər Əliyev onun Gəncə ilə də əlaqəsi həmişə olub, Gəncə və Gəncəliləri daim sevib. Ən çox da təhsilə diqqət və qayğı göstərib. Çünki Heydər Əliyev özünün ibtidai təhsilinin bir ilini də Gəncə şəhərdə bir növlər məktəbdə almışdır. Mən də onunla fəxr edirəm ki, 1981-ci ildə oktyabrın 16-sında Heydər Əliyev mənə sinəmlən əmək igidliyinə görə medalını asmışdır. Heydər Əliyev bir gün də yaşayır, əbədi yaşayır. Kirovabadda yerləşən Səməd Ağamalıoğlu adına Azərbaycan Kənd Təsərrüfatı İnstitutu, yaradılmasının 50 illiyi və kənd təsərrüfatı elminin inkişafında xidmətlərinə görə Şərəf Nişanı Ordeni ilə təltif olunmuşdur. Bu münasibətlə keçirilən təntənəli yığıncaqda Heydər Əliyev yoldaş nitq söyləyərək, İnstitutun yaradıcı heyətini təbrik etmiş, sürəkli alqışlar altında yüksək mükafatı İnstitutun bayrağına sancmışdır. Və həmin gün Heydər Əliyev, hansı ki onun təşəbbüsü ilə, göstərişi ilə bu Heydər Əliyev parkı yaranmışdı 1979-cu il noyabrın 3-də, burada ağac əkdi. Gördüyünüz bu ağac əkdi, ona ağac əkmək üçün başqa bir növ ağac gətirirlər. O ağacı kənara qoydu və dedi ki, bana çına verin. Mən Gəncədə çın açacağım. Müzik 1978-ci ildə bilavasitə onun təşəbbüsü ilə Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin, SSR Kənd Təsərrüfat Nazirliyinin və Azərbaycan SSR Nazirlər Sovetinin birgə qərar qəbul oldu. Azərbaycan Kənd Təsərrüfat İnstitutunu yeni kompleksinin tikilməsi haqqında. SSR büdcəsindən 76 milyon manat vəsait ayrılmışdı. Gəncə ilə Xanlar rayonu, indiki Göygöl rayonu ərazisində 300 hektar ərazi ayrılmışdı. Həmin ərazidə tikilməli idi. Və 79-cu il əvvəlindən bu tikintilərə start verildi. 79, 80, 80, düz 90-cı ilə kimi iki korpusun əsası qoyuldu. Qazaxana tikildi. Kommunikasiya xəttləri çəkildi. 90-cı ildə məlum səbəblərdən tikinti dayandırıldı. O müstəqillik dövründə də Gəncəyə dəfələrlə gəlmişdi. O görüşlərin də iştirakçısı olmuşam mən. Onunla görüşmək, onunla ünsiyyət olmaq böyük bir məktəbdir. Allah ona qəni-qəni rəhmət eləsin. Ulu Öndər Gəncədə idmanın inkişafı və kütləviləşməsi üçün idman obyektlərinin yaradılmasına, idmançıların idman hərəkatının dövlət tərəfindən dəstəklənməsinə xüsusi diqqət ayırırdı. Mən 96-cı ilin Ərdəbildə böyük beynəlxalq turnir keçirilirdi. Burada bütün Gürcüstan, bu bəd qonşularımız ermənilər də burada çıxış edirdi. Qazaxıstan, Rusiya, bütün komandalar var idi orada. Biz Ulu Öndərimizin portretini böyük aparmışdım. Burada İran məmurları mı deyim, nə bilim, devlet işçiləri mi bildilər bunu ki, biz belə çıxmaq istəyirik, razılıq vermirdilər bunlar. Dedilər ki, baba, bu mümkün deyil. Dedim, siz Xomeyni şəkilindən nətərə çıxdınız bu yaşa? Ona qayıtdım, baba, o bizim peyğəmbərdir. Dedim, baba, bu da bizim peyğəmbərimizdir də. Beləcə, orasına razılıq verdilər. Yəqin ki, devlət məmurlarına razılıq verdilər bizə. Biz Ulu Öndərimizin portretindən yarışa çıxdıq.
Bu yarışta da biz çok güçlü qələbələr kazandık. Qələbələrimizden biri bir nömrəli o Nizami rayon polis şöbəsinin rəhbəri Əhmədov xanlardı. Qızıl medal aldı. Ulu öndəmimizin şəkilini götürmüşdü. Sonra Vüsal Yuqar Həsənov qardaşları var. Bunlar da qızıl medal aldı və komandamız qızıl medal aldı. Mən oradan ulu öndəmimizə telegrama vurdum. Yəni prezident gözünüz aydın olsun. Azərbaycanın himni devlet bayrağı İranda da dalgalandı. Bundan sonra mən ələndən sonra nazirimiz Əbülfəz Qarayev idi. Məni çağırtdırdı və şampiyonlarla çağırtdırdı Bakıya. Önlərimiz Əl Oyunlar Sarayında məni qəbul elədi. Dedi müəllim, yadından çıxartma ki, vətənin idman şərəfini qorumaq elə bir səncərdə vətən torpağını qorumaq kimi şərəfli bir peşədir. Bax, bunu, bu sözü bizim idmançıları, Gəncənin pəhlivanlarını daha da uğur qazanmasına ruhlandırıb. Heydər Əliyev Gəncənin mədəni həyatının zənginləşdirilməsi, onun Respublikanın ikinci şəhərinin qədim və müasir ənənələrinə uyğun şəkildə inkişaf etdirilməsi üçün mühüm addımlar atmışdır. Onun himayəsi ilə şəhərdə 40-dan çox tarixi və mədəni abidələr, o cümlədən məscid, mədrəsə binaları, ziyarətgahlar təmir edilmiş, şəhərdə yeni mədəniyyət obyektləri, sənət əsərləri nümunələri açılmış, teatr sənəti dirçəldilmiş, Göygöl Dövlət Mahnı və Rəqs Ansamblı, Kamera Orkestri və digər yaradıcı kollektivlər ərsəyə yatırılmışdır. Ulu Öndər həmçinin Gəncənin yaradıcı insanlarının həyatı, qayğıları, planları ilə daim maraqlanmış və onlara həssas yanaşmışdır. Həmişə ona baxanda fikirləşmişəm ki, bu insanın bütün vücudu da mükəmməl, mühtəşəm bir quruluşa malikdir. Hətta bu yaxınlarda internetdə onun oyununu gördüm və diqqətlə dönə-dönə onun oyununu izlədim və belə bir fikrə gəldim ki, ilahi, bunun oyunu da mühtəşəmdir, bunun oyunu da mükəmməldir. Elə bir rəqsin bütün çalarlarında bunun sümükləri o rəqsə cavab verir. Və istər-istəməz fikirləşirsən ki, o qeyri-adi, müqəddəs, nə bilim, bəlkə də bizim kimi adamların dərk et eləyə bilmədiyi elə möhtəşəm bir insandır ki, o peyğəmbərlər timsalında olan şəxsdir ki, qüdrətdir ki, güc idi, qüvvət idi ki, o bizim Azərbaycan millətinin ən dahisi, ən güclüsü, ən ilgisi idi. Mən Heydər Əliyev bir də nəyə görə istər istəməz böyük sevgi ilə onun yazıçılara, onun tutaq şairlərə, onun aktyorlara, müğənnilərə olan münasibəti heç nə ilə müqayisə oluna bilməz. Onu sözlə də biz ifadə edə bilmərik. Və mən həmişə düşünürdüm ki, bu insanın özü tamamilə başdan ayağa yaradıcı insandır. O yaradıcı olmasaydı, bu boyda yaradıcı insanlara qiymət verməyi bacarmazdı. Gələn buraxılışımızda Gəncənin mərkəzində 2005-ci ildə Ulu Öndərə ucaldılmış möhtəşəm abidənin müəllifi bu əsərin konsepsiyası haqda öz mülahizələrini sizinlə bölüşəcək. Salamat qalın.